Salam əziz izləyicilər və fikirli kanal takipçiləri. Bugün sizlərin qarşısında möhtəşəm bir kontent yerinə qarşınızdayım. Bugün sizlərə PlayStation akkauntunuzun şifrəsini unutdunuz və yaxud da PlayStation akkauntunuzun Gmail adresini unutduqda nə etmək lazımdır və nə etməliyik? Bunun haqqında bir video hazırladıq. Başlanandan qabaq, xahiş edirəm kanalıma abunə olun və bəyənin ki, maksimum belə faydalı videolarla sizlərin qarşısında olaq. Dostlar, bildiğiniz kimi PlayStation-ınızdakı akkauntunuz bəzən biz çıxış edə bilərik və bunun şifrəsini unuta bilərik. İlk öncə baxın, mənim burada gördüyünüz kimi bir dənə PlayStation akkauntum var, yəni hesabım var. Siz burada əgər PlayStation-ınızın yəni PlayStation-ınızda qeydat etdiyiniz Gmail adresini bilmirsinizsə, mənim göstərdiyim variantla, yəni burada etdiklərimlə siz Gmail hesabınızı görə bilər və yaxud da parolunuzu resetləyə bilərsiniz. Biz Gmail adresimizi öyrənmək üçün ayarlar bölməsinə daxil oluruq. Ayarlar bölməsinə daxil olduqdan sonra burada gördüyünüz kimi hesab yönətimi var. Hesab yönətiminə klik etdikdən sonra gördüyünüz kimi burada fərqli-fərqli seçənəklər var. Burada hesab bilgiləri var. Əgər burada çıxış etmişsinizsə, sizdə görünməyəcək. Və yaxud da, baxın, gördüyünüz kimi hesab bilgilərinə daxil olduqda burada hesabımızla əlaqədar, yəni PlayStation akkauntumuzla əlaqədar burada fərqli bilgilər mövcuddur. Misal üçün, ilk seçənəyimiz olan Gmail adresimizi öyrənmək üçün olan seçənəkdir. Buna klik etdikdə, baxın, gördünüz ki, mənim Gmail hesabımda qeydat etdiyim, yəni PlayStation akkauntuma qeydat etdiyim Gmail adresini görsənir. Bu şəkildə də siz Gmail adresinizi öyrənərək, doğrulama kodu alaraq və PlayStation akkauntunuzun şifrəsini yeniləyə bilərsiniz. Baxın, bu şəkildə. Əgər parolunu bilmirsinizsə, burada Gmail adresinizin parolunu unutmuşsunuzsa, üçbucaq düyməsini basaraq aşağıda gördüyünüz kimi reset password, yəni şifrəmi unutdum bölməsi da mövcuddur. Üçbucaq düyməsini basdıqda sizin qarşınıza Gmail adresinizə doğrulama kodu göndərir. Biraz gözləyirik və gördüyünüz kimi qarşımızda bizim Gmail adresimizə bir şifrə, bir dəfəlik şifrə göndərir və siz o şifrənin bu pasport yerinə daxil edərək PlayStation-ınızın akkauntunu geri, parolunu geri gətirə bilərsiniz. Və yaxud əgər Gmail adresinizlə şifrəsini unutmuşsunuzsa, bu zaman yenə bizim variantımız var. Yəni PlayStation-ınızın Gmail adresinin də şifrəsini unutmuşsunuzsa, yenə narahat olmayın, onun da variantları var, yəni geri gətirmənin yolları var. İndi isə kompüterimizə keçid edərək biz sizə Gmail adresinizin şifrəsini unutduqda onun necə şifrəsini qutara bilərik, onun yollarını göstərək. Dostlar, keçdik kompüterimizə. Kompüterimizə daxil olduqdan sonra siz bayaq göstərdiyim kimi PlayStation akkauntunuza hansı email ilə və Gmail adresi ilə qeydiyyatdan keçmişsinizsə, o Gmail adresinə daxil olursunuz. Misal üçün, mən bir dənə Gmail adresinə daxil oluram. Bu, hansı Gmail adresinə qeydiyyatdan keçmişsinizsə, ona onay kodu göndərir. Misal üçün, fərqi yoxdur burada, hansı Gmail adresinə onay kodu göndərir. Və yaxud da onay kodunu aldıqdan sonra bu şəkildə Google-a daxil olaraq bura PlayStation account yazaraq daxil olursunuz PlayStation akkauntuna. PlayStation akkauntuna daxil olduqdan sonra gördüyünüz kimi baxın ilk sırada burada çıxır. Baxın, gördüyünüz kimi account security bölməsi gəlir bu şəkildə. Bu şəkildə daxil olduqdan sonra baxın burada bizə seçənəklər verir. Burada misal üçün Login and Password bölməsinə daxil oluruq, yəni biz şifrəmizi unutmuşuq və yaxud da şifrəmizi yeniləmək istəyirik. Baxın, burada sizə 2 dənə video əlavə edib və həm PlayStation 5 üçün, həm də PlayStation 4 üçün necə resetləmək olar, parolu yeni qurtarmaq olar, onun haqqında videolar var. Burada Reset Password bölməsinə daxil oluruq. Reset Password bölməsinə daxil olduqda daxil olursunuz, burada gördüyünüz kimi yenə Reset Passport bölməsinə daxil oluruq və Account Management bölməsinə daxil oluruq.
Biraz gözləyirik. Account Management bölməsinə daxil olduqdan sonra baxın, burada gördüyünüz kimi burada hansı Gmail adresi ilə qeydiyyatdan keçmisinizsə, misal üçün mən burada bir Gmail adresi əlavə edeyim. Onu yazırsınız. Bayaq göstərdiyim kimi bu Gmail adresinizi hansı Gmail adresi ilə qeydiyyatdan keçmisinizsə, bilmirsinizsə PlayStation-dan göstərdiyim kimi daxil olaraq öyrənə bilərsiniz. Baxın bu şəkildə. İləri deyirsiniz. İləri dedikdən sonra burada sizə şifrə soruşur. Şifrəni bilmirsən, baxın gördüyünüz kimi aşağıda giriş yaparsan sorulmayacaqsınız bölməsi var. Bura daxil oluruq. Daxil olduqdan sonra şifrənizi sıfırlayın bölməsi var. Yəni bu eyni yönü də, yöntəmi də PlayStation-da göstərdim. Yəni buradan da edə bilərsiniz. Buradan da etmək üçün yenə sizin email adresinizə bir şifrə göndərəcək. Əgər siz deyirsinizsə, email adresini də şifrəsini bilmirəm. Email adresinizin də şifrəsini bilmirsinizsə, yenə daxil olursunuz google.com saytına. Misal üçün siz Gmail-də ola bilər, bu Yandex-də ola bilər, fərqi yoxdur. Hansısa bir email şirkətindən qeydiyyatdan keçmisinizsə, misal üçün mən Gmail üzərindən göstərirəm, Gmail şifrəmi unutdum yazırsınız. Qeyd edim ki, Gmail şifrəmi unutdum, aid bir video çəkəcəm. Amma yenə də sizə mən buradan tez bir şəkildə göstərmək istəyirəm. Baxın, ilk sırada gördüyünüz kimi Gmail şifrəni dəyişdirmə və sıfırlama. Bu bölməyə daxil olursunuz. Daxil olduqdan sonra burada gördüyünüz kimi baxın, şifrəyi dəyişdir və Google hesabınız bölməsi var. Şifrəyi dəyişdir bölməsində bir kərə klik edirik. Və yaxud da burada gördüyünüz kimi bizim burada ekranımızda burada bir şəkildə mənim indi bu Gmail adresimdir. Bir dənə sizə test üçün hesab açmışam. Bunun şifrəsini unutduqda nə etməliyik? Burada siz həmən yadınızdan çıxartdığınız, yəni unutduğunuz Gmail adresini daxil edirsiniz. Yəni PlayStation accountunuzda istifadə etdiyiniz Gmail adresinizi daxil edirsiniz. Daxil etdikdən sonra gördüyünüz kimi burada şifrəmi unutdum bölməsi var. Şifrəmi unutdum bölməsinə bir kərə klik edirik. Və burada sizi son şifrəni, yəni əgər xatırlayırsınızsa son şifrədə təxminən nə istifadə etmişsə onu yazaraq burada yoxlaya bilərsiniz və yaxud da bu yöntəm də işə yaramırsa başqa bir yöntəm denə bölməsinə klik edirik. Klik etdikdən sonra baxın burada şifrəyi dəyişdir bölməsi var. Əgər accountunuz Gmail-inizə bu şəkildə bağlıdırsa, burdan direkt olaraq yəni şifrənizi dəyişdirə bilirsiniz. Yox, əgər siz heç bir halda şifrənizi, email adresinizi accountinizə əlavə etməmişsə, baxın, indi onu da sıfırdan sizlər üçün göstərək necə olur. Və yaxud da burdan email adresinizi unutdunuz da deyə bilərsiniz, oradan da baxa bilərsiniz, yəni PlayStation-dan da baxa bilərsiniz. Təxminən mən bura email adresi yazıram. Misal üçün bu şəkildə bir Gmail adresi yazıram. Fərqi yoxdur. Dən Gmail adresi yazırıq. Gmail adresi yazdıqdan sonra şifrəmizi istəyir. Baxın bu şəkildə. Şifrəmi unutdum deyirəm. Şifrəmi unutdum dedikdə mənə əgər siz İkinci bir email adresi əlavə etmişsinizsə, o email adresinə doğrulama kodu göndərir. Siz o email adresinə daxil olub, o doğrulama kodunu bura yazaraq şifrənizi yeniləyə bilərsiniz. Əgər yox, ikinci bir email adresini əlavə etməməsizsə, başqa bir yöntəm denə bölməsinə daxil olub. Daxil olduqdan sonra, baxın, burada sizə telefon nömrəsini istəyir. Misal üçün, siz əgər burada öz şəxsi telefon nömrənizi əlavə etmişsinizsə Gmail adresinizə, təbii ki, SMS kodunu telefonunuza göndərəcək və telefonunuzdakı SMS kodunu bura daxil edərək, siz telefon nömrənizi daxil edərək, siz burada göndər deyərək kodla şifrənizi yeniləyə bilərsiniz. Bu ikinci bir variantdır. Yox, telefonun yanında deyil, seçeneğin yoxdursa, baxın bu şəkildə bizə bir yazı verir. Bu hesab gerçekten sizə aid olduğuna əmin olmanız için yeterince bilgi sağlamadınız. Google bu bilgileri hesabınız güvenliğini sağlamak için ister. Oturmasın mümkünse mümkün olduğu fazla soru yanıtlayın. Daha önce oturmasınız bir cihazı kullanın. Baxın bu şekilde. Qeyd edim ki,
Gmail adresini ya nömrə əlavə etməmişsə və yaxud da ikinci bir email adresi əlavə etməmişsə, bunun üçün bunu yəni geri qaytarmaq çox çətin bir şeydir. Yəni email adresi açarkən və yaxud da PlayStation-da account açarkən fikir veriniz ki, sizin orada telefon nömrəniz və e-posta adresiniz, email adresiniz qeyd edin ki, daha sonra şifrənizi yadınızdan çıxardıqda, yəni unutduqda belə bu şəkildə siz istifadə edərək şifrənizi geri qaytara biləsiniz. Dostlar, videomuz bu qədər idi. Ümid edirəm ki, sizə faydalı ola bildim. Xahiş edirəm kanalıma abunə olun və bəyənin ki, maksimum belə videolarla sizlərin qarşısında olaq. Əlimdən gəldiyi şəkildə bu videoda PlayStation akkauntunun şifrənsini unutduqda nə etmək lazımdır, onun haqqında məlumat vermək istədim sizlərə. Ümid edirəm ki, faydalı ola bildim. Əgər suallarınız varsa, suallarınızı əsirgəməyin. İstər PlayStation haqqında, istər fərqi yoxdur, Commentary haqqında, oyunlar haqqında, PlayStation-dakı akkauntlar haqqında nə istəyirsinizsə suallarınızı yorumlar bölməsinə, kommentlər bölməsinə əlavə edə bilərsiniz. Mən hamınıza tək-tək cavab verəcəm.